Alo. Akşamınız hayır olsun babam Ahiret hayır olsun kardeş. Bu ne firdevsiniz? benim. Ben bir söz demek istiyorum. Ben bir milliyetçi olarak bir şeyi aydınlaştırmak istiyorum. Bu İlham Aliyev'e bugüne kadar İran hükümeti, İran'ın başında duranlar, Fars rejimi Azerbaycan halkını minlerce defa təhqir edildi. Tarakana benzedik, özür istedim. Ondan sonra çoğula benzedik, eşek deyip. Ama bu Aliyev'in bir defa da sesi çıkmadı. Ne vaxt ki İran hükümeti, İran telekanalları İlham Aliyev'in özünü təhqir etməyə başladı. İlham Aliyev oldu Türkçü Turancı. Kardeş, Türkiye həccə getməklə bu adama etibar edib heç bir arxasında durmaq olmaz. Bunun elədiyi yürüt, bu gün milletin o, necə deyirlər, o milliyyətçi damarından istifadə edir. Öz şəxsi mənafiyinə görə o adam Azərbaycanlıların arxasında duran zat deyildi. Yenə deyirəm, İran televiziyaları bugünə qədər Fars Molla şərəfsiz rejimi bugünə qədər Azərbaycan xalqını minlərcə dəfə təhqir elətdirib. Bakı rejimi deyib, bilməm nə deyib, nə vaxt ki İlham Əliyevin özünü təhqir eləməyə başladılar bu Səhər TV. Ondan sonra bunlar el ayağa düştüler. Yoksa milletimiz yazık. Böyle avlanır, görür kabakta gelir, Türkçüyüm, Turançıyım, ne bileyim Erdoğan'la böyle derledi. Bu şəxs öz menafiyine göre gelir bunu. Başka bir şey görülemir. Teşekkürler. Çok sağ olun. Bunu samimiyyete ne deseydi, ben onu böyle nezir diyorlar. Elinden ayağından öperdim. Bu adam onu öz menafiyine göre verir. Samimi değil. Yani milliyetçilik yoktu. Tabii, tabii. Milletini seven adam birinci nöbette milletine çörek verir. Şerat yaradar. Sen polisin şey imkan vermişsen taptalıyor, döyür, öldürür, zorluyor. Terterde insanları lomsoğullar. Sen bu da milletçiden danışabilmezsin. Senin millete münasebeti göz kabağındadır. Çok özür dilerim. Siz şahidi siz de izliyorsunuz. Neçe defa İran telekanallarında, neçe defa gazetelerinde Azerbaycan halkını, Azerbaycan Türklerini tehlikeli edip Farslar. Elbette. Defiler mi? Bir ses mi çıkartmırdı? Bir defa çıkardı diyeydi de. Şimdi çok değil Karabağ münakaşası bitti ona göre. Yalandı. Qarabağla əlaqəsi yoxdur. En azından nazir de olmasa biz nazirin sözcüsü səviyyəsində bəyanat verərdilər. Boş-boş şeylərdir. Sadəcə olaraq bugünkü günü maraqları özünə sərf eləmir. Ona göre şəxsi mənafiyinə göre milleti istifadə edir. Başka bir şey deyil. Yenə deyirəm, inşallah ki İran Cənubi Azərbaycan oradan ayrılır. Biz bütün Azərbaycan olacaq. Bunu mən sonra burada Fars müdafiə etsin kimi qələmə verilməməsi üçün deyirəm. Yani mən milliyyətçiyəm. Amma bu adam milliyyətçi olmaqla əlaqəsi yoxdur. Bunun imkanı olsa prosesi qarşısını alar. Ne de ki dedesi istedi, darp eləmək istedi. Bu ümumiyyətlə, indiki Azərbaycanda mütləq öz hakimiyyətini qurmaq namına hər şeyi tapdalamağa hazır olan bir adamdır. Doğrudur, doğrudur. Olsun, yani şəxsi mənafiyyəni görə, şəxsi mənafiyyəni görə hərəkət edir, başqa bir şey deyil. Millət hızla fikirləşən deyil bu adam. Teşekkürler, çok sağ olun, var olun. Dostlar, demə mən sizə göstərdim, deməli, Azərbaycanın daxilində baş verən hadisələrin köhrü səbəbləri dövlət idarəçiliyinə xalqa yanaşmadadır. Kiminizə yanaşır? Bilirsiniz, xalqını sevən adam dünyasında o sözü deməz ki, dədəsi kimi ki, hər şey xalq nə danışsın, sizin əleyhinizə nə yazırlarsa, mən biz o sözü çox sevirəm. Millətini sevən bir sözü deməz. Bu yalnız imperiyaların idarəçiliyi metodudur. Mən sizə indi başqa bir nümunə də göstərəcəyim, bu dəfə İlham Əliyevin özünün hərəkətindən. Köhnə material 99-cu ilə qədər hazırlanıb. Bu kadrlara diqqətlə fikir verin. Deməli, ensiklopediya müzakirə olunur. İlham Əliyev yığır bura alimləri. Onlar bizim alimlərdir, Azərbaycan xalqının alimləridir. Sən xoşlasan da, xoşlamasan da. Və ensiklopediyada, bilirsiniz ki, ensiklopediya hərflərlə işlənir. Adam başlanır, A, B, V, G, D, A, B, C, C, gedir belə, axıra qədər. Abdurrahman Vəzirov əslən vətənlər əlifbaya görə adı Heydərdən qabaq gəlir. Alo. Alo. Bəli, bəli, bu nəfirdəsiniz? Axşamınız xeyir Qurban bəy. Axşamınız xeyir olsun. Axşamınız xeyir Qurban bəy. Sizi narahat eləyən bəy Kürdaxan kəndinə razı Hüseynovdur. Eşk olsun Kürdaxanın cəmaatına da sənə də. Buyur. Bəy Allah razı olsun sizdən. Çox gözəl bir mövzudur. Mən bəy bir kişi evinde ailesinin uşağının ağzını yığa bilmirsə də, orada ədalət yaradıb, haqq ədalət yarada bilmirsə də, cəmiyyətdə, qonumda, qonşuda yaşadığı evdə, obada necə tanınır o kişi? Tam da o. Bir insan ki, evinin içində daxili problemi, milləti sürünür,
harici diplomatiyadan danışma, 100 harici diplomatiya. Mən bu alınmır. Mən fikirləşirəm, əmələ gətirə bilmirəm. Qaldı ki, bu millətin ayağa qalxmalı, o vaxt bu millət ayağa qalxacaq ki, piştaxtalardan çörək yığılacaq. Çörək yığılmamış, bu millət ayağa qalxmayacaq. Yalan çörək de olsa yiyəcəklər, hər zülmə, hər təhqirə, hər şeyə qatlanacaqlar bunlar. Deyirsən, yəni hələ də süfrədə çox soğun. Deyirsən ki, yəni hələ də süfrədə çörək var da, quru çörək olsa da o tapırlar. Bəli, nə qədər ki çörək var, yavan da olsa yiyəcəklər, lom deyir sizi, belə balta ilə başlarını da kəssələr, bu millət tərpənməyəcək. Təşəkkürlər. Çox soğun. Çox soğun, qurban bəyəm. Dostlar, deməli, ermənilərin beynəlxalq təşkilatlarda, görüşlərdə gətdikləri argumentlərdən biri də odur ki, İlham Əliyev Azərbaycan hakimiyyəti öz xalqına necə münasibət bəsləyir ki, biz Qarabağda yaşayan ermənilərə də göyə yaxşı olacaq deyəcək. Bu bir argumentdir, ermənilərin argumentdir. İnanın mənə, biz Azərbaycanı əgər düzgün idarə etsək, Azərbaycanı o qədər cəlb edici olar ki, sabah bir Fransanın vətəndaşı da vətəndaşlıq almaq üçün gələr Azərbaycana. İnanın mənə, gələr. Sadəcə olaraq, biz Azərbaycanı müasir dünyanın tələflərinə uyğun inkişaf etdirməliyik, qurmalıyıq dövlətimizi. Bir dövlətdə məhkəmə yoxdursa, bir dövlətdə hər şey rüşvət həll eləyirsə, o dövlətdə yaşamağa dəyərmi? Kim öz növdə təhlükəsiz eləyər? Diqqətlə nefrə baxın, bu materiala bir diqqət eləyin. Bu da İlham Əliyevin özünün Azərbaycan ziyalısında bir münasibətinin nümunəsidir, göstəricidir. 88-ci ilin mayında Vəzirov Azərbaycan KP-nin birinci katibi və büro üzvü seçildi. Olmuyor belə bir şey, seçilməyib. Bu tarixdir da bu. Bu dədəsi kimi özü də istəyir tarixi saxtalaşdırır zorundan. Baxın nədir. Nədir bu? Kimdir Vəzirov? Təlhək. Azərbaycanı biyabır eləyən. Azərbaycan xalqının qanı axıdan. Siz bunu qeyd edirsiniz. Əslən vətənlər, Əbdürrəhman Vəzirov ölüb deyəsən də, o dünyasında, o dünyalarda Allah rəhmət eləsin. Sizcə Əbdürrəhman Vəzirov Azərbaycan xalqına daha çox pis elədi, yoxsa İlham Əliyev? Alo? Başa düşməyən zəng gəldi. Qədər cavab vermədi. Əbdürrəhman Vəzirov bizim xoşumuza gəlsə də gəlməsə də, bizim tariximizdə var. Gəlib, oturub işləyib. Ensiklopediya odur ki, bu ensiklopedik daha geniş, tam olan bilgilər toplusudur. Burada sənin xoşun gəlib gəlməkdə, hamı daqda məlumat etməlidir. Müəllif də ayaq üstə saxlayıbdır akademik alimimizi o toplantıda. Uşaq kimi gün neynir? Alo? Alo? Ahiratınız xeyir olsun. Buyurun, Fidət Ceyhun bəy. Mən Volqaqraddan zəng eləyirəm. Buyurun, qardaş. Burdan nə qədər Volqaqradda Azərbaycan uşaqları var. Dadamın görək, anamın görək, heç hansı, hamısı Ahidə Əliyevi tərəfindədir, İhram Oğrazın tərəfindədir. Sağ olun. Özünüzü müqayət olun, özünüzə müqayət olun. Sağ olun. Bizim millət qalxaqdır. Sağ olun. Özünüzə müqayət olun. Təşəkkürlər. O, onun tərəfində olduqlarına görə də vətəndən didərgindirlər. Heydər Əliyev haqqında bir dənə kəlmə yoxdur. Bir dənə... Siz baxın, ha, bu İlham Əliyev əsl mahiyyəti budur. Adamı kimsə, hansısa namussun biri, alimlərdən biri inandırıbdır ki, gör burada sənin dədava qaşı, qəs var, nə var, Əbdürrəhman Vəzirov yazıblar, dədava yazmayıblar. Adamın görünür, indi məlumatı olmayıbdır. Ensiklopediyanın quruluşundan, sxemindən. Deyir ki, niyə sən Əbdürrəhmanı yazmışsan? Heydər Əliyevdən yox. Dostlar, bəlkə mən bilmən əlifbamızı. Ə hərfi Azərbaycan əlifbasında əvvəl gəlir, H hərfi. Hansı daha əvvəl gəlir? H yoxsa Ə. İndi ya bu adama bunu verib inandırıblar, bu qəzəblənibdir, qəzəbin tökür alimin üstünə. Ki sən niyə saxtalaşdırmamışsan, ey tarixi? Nədə 99-cu ilə qədər işlənən əsərdə. İndi mən burada oturmasaydım nə yazardın? Çıx get buradan. Aha, stop. Daxili siyasətdən sən vətənlər bu nümunələrdir.
Azərbaycan ziyalısına münasibət. Dövlət başçısının alimlə davranışına bir nümunədir bu. Bir baxın siz. Sən əgər iradın varsa bir alimə, onu təqdirdə çağıra bilərsən iş otağına, deyə bilərsən ki, sənin yazdığın bu sənətdə mən narazıyam, bunu xahiş edəyim, belə düzəldin, elə düzəldin. Və ya da bunun səbəbi nədir? Sən sadə bir ailə başçısını, bir alimi, özdə həqiqi alimi, elm aləmində nüfuzu hörməti olan bir adamı bu qadada təhqir eləməklə sən dövlət idarəçiliyinin prinsipini elan edirsən ki, bax, mən özümü belə aparacağım. Dostlar, mən bu tərtər işindən bağlı danışanda bəzi adamların ünvanında çox kəskin ifadələr işlədirəm, bəzən də təkrarımız ifadələr işlədirəm. Onları heyvara bənzətməklə, aşağılayıcı söz deməklə və s. Mən adi vətəndaşam və baş verən hadisələrə, tərtər hadisələrlə bir vətəndaş kimi mənim reaksiyam belə olmalıdır, başqa cür mümkün deyil. Ancaq mən sabah rəsmi bir şəxs olacaqamsa Azərbaycanda, söhbət getmir prezidentlikdən, adi bir məmur olacaqamsa, mənim ixtiyarım olmayacaqdır ki, mən ən ağır cinayət törətmiş bir adamı da təhqir edeyim, aşağılayım. Bu günləri niyə onu eləyirəm? Məqsədimizə çatmaq üçün, xalqımın diqqətini, problemin dəhşətinə yönətmək üçün bunları eləyirəm. Amma bir məmurumun eləmək ixtiyarı yoxdur. Bir dövlətin məmurunun bunu etmək ixtiyarı yoxdur. Bilsin niyə? Çünki məmur dövlətin adından danışır. Dövlət kimdir? Dövlət atadır, dövlət babadır. Mən dövlətəm, sən mənim övladımsan. Mənim övladım bir səhv edib deyə mən onu incitməliyəm, təhqir edəm, altatmalıyam mı? Fikrimi deyə bilərəm mi? Dövlət məmurunun, xüsusilə onun birinci adamının, prezidentinin, kralın, imperatorun öz təbəsini təhqir edəməyə, altatmağa ixtiyarı yoxdur. Çünki o dövlətdir, dövlətin adından danışır. Amma burada indi gördüyünüz bu nümunə ki, var İlham Əliyevin bu hərəkətində. O adam özünü İlham Əliyev kimi aparır, prezident kimi yox. O, dədəsinin və özünün haqqını qorumağına məşğuldur. Xalqın, dövlətin haqqını yox. Adam məqsəd tələb eləməlidir ki, dövlət başçısı kimi. Baxın, xalqımızın qara səhifələrində, ağ səhifələrində olduğu kimi yazın, tariximizi olduğu kimi gənclərsə çatdırın. Bunu belə deməlidir. Amma yox, adamın niyyəti başqa şeydir. Adam dövlət kriteriyələrini düşünmür. Adam dədəsi ilə bağlanacaq. Görün, və canlı efirdə xalqın gözü qabağında alimi alçaldır, təhqir edir. Belə adam bu redaksiya heyətində işləyə bilməz. Mən böyük səhv eləmişəm. Amma bu mənim səhvimdir, düzdür. Tanımamışam sizi. Gelin buradan. Olmaz. Qutardın. Siz Arab laqlısınız. Baş redaktor. Buna heç kim baxmır belə çıxırdı. Baxın, diqqət həmişi verin. Bu səhnə dəhşətli bir səhnədir. Bu səhnədən bizim çıxarmalı olduğumuz bəzi nəticələr var. Əvvəla eləməli bir alimə belə bir münasibət sərgiləməklə Azərbaycan xalqına dedi ki, mən sənin alimini bugünə salarımsa, bil ki, sənə lon soxduracaqam mütləq. Bax, o davranışa vaxtında Azərbaycan xalqı və ziyalısı etiraz etsəydi, tərtər olmazdı. Azərbaycanın indiki məhkəmə sistemi olmazdı. Bax, orada başladı. Pişik orada cırdı İlham Əliyev. Pişik orada cırdı. Alimi bahara salıb təhqir edib qovmaqına səni yerinə oturtdu bir xalq olaraq ki, bax, hava, sən alimi belə edəmsə, Qurban Məhməd o üçün bir vəhkini tutub qulağından atıramsa içəriyə, günaha var yoxdur, dəxil yoxdur. Qadınları sürüyüb döydürürəmsə, qadını aparıb polis, kişi polis nəzərətində, tuvalətdə oturduramsa, gör sənə nə edirəm. Budur. Azərbaycanın daxili siyasəti budur. Mən o bəzi kontrolları sizə göstərmək istəyirəm. Ki, siyasətimiz necə formalaşır? Daxildə. Bu gördüyünüz səhnədə daha dəhşətli olan, İlham Əliyevin davranışından da dəhşətli olan başqa bir şey var. O, stolun ətrafında oturan adamlar ki, var ha. Onlar güya alimlər də əksəriyyəti.
olan arasında bir nefer de olsun şahsiyet yoktu. Bir nefer de olsun kişi yoktu. Ama naçi heyvan adamlardı. Bir adam orada durup demiş ki bir de zanat prezident saklayın. Burada o adamın şurana yoktu. Enstapidanın yazılış kuruluşu beladı. Abdurrahman Vezirov adı bir adam olup Azerbaycan'da. O doğrudan da bu vəzifə təyin olunub. Və enstitlopediyanın yazılma prinsipi tələb edir ki, onun haqqında mütləq yazasın. Bir adam demir, amma susur. Ona görə cəmiyyət düşür bugünə. Daxili siyasətimizin əsas vətənlər, xarakteri xüsusiyyətləri də bunlar. O necə formalaşdı? O bayaq qardaşdan gələmişdi, biri deyirdi ki, şunun haqda da budur, haq həm doğrudan elədi. Bu haqdır. Xalqın göğü burada elit təbəqəsi dalimlər oturublar. Bir adam etiraz eləmədi. Orada ən azı 2-3 nəfər etiraz eləyəcə, bir dəqiqə saxlayın, bağışlayın, cənab prezident, burada anlaşılmazlıq var, bu belə deyil, elə deyil. Nəticə başqa dururlardı, o deyirdi ki, mən bağışlayın, səhv elədim, düz olmadı və s. Ona görə cəmiyyətimiz təmizlənməlidir. O Elmir Akademiyası deyirlər, abi orada oturublar. Onların 99% vaxtı keçmiş mallar kimi istifadə olunur bugün də. Onlarımızın vaxtı keçib. Hamısının. Onlar tıxtaş olmalıdır hamısı. Getməlidir arxivə. Elmimiz yenilənməli, təzələnməlidir. Belə alçaq adamların idarə etdiyi elmdə, dostlar, inkişaf olmaz. Gənclə yer yoxdur. Yeni fikrə yer yoxdur. Daxili siyasətimiz bizim budur. Bəs nəyə gətirib mənə qoyursuz qabağıma? Vəzir çıxarmamalıdır düzmüz bura masanın üzərinə. Bunun üzərində işləmək olmaz. Olmaz. Razısızsa mən bu olmalıyım bu işlərinə. Qaxtayqı deyilsin razıyım. Bu İlham Əliyevin dostlar alimlərə münasibətidir. Bu isə əsən vətənlər İlham Əliyevin məişətdə özünün davranışı ilə bağlı bir faktdır.